Salam, Region TV-nin efirində yerli internet resurslarımızın inkişaf xəttini təqdim edən Medialayn izləyirsiniz. Proqramımızın bugünkü bölümü idman mediasında kifayət qədər çəkisi olan Qol Az portalına həsr olunub. Saytın iş prosesini yaxından izləmək üçün yollandıq Qol Az-ın redaksiyasına. Mən Ağa Məmmədov Ramik, 525-ci qəzetin idman bölməsi olan Qol Az saytının müxbiri. Son dövrlər oxucularımızın marağı, yəni əsasən Çempionlar Liqasına, ölkəmizi Avropa Liqasında uğurlu təmsil edən Qarabağ komandasınadır. Qarabağın adətən Qarabağ haqqında yazdığımız yazılar adətən 30 min, 40 mindən artıq oxucu yəni izləyir bizim saytımızı. Deməli, əsasən böyük Avropanın böyük beşlik ölkələrinin çempionatlarını biz onlayn şəkildə veririk. Bunlardan ən çox İngiltərə, İspaniya daha çox oxucular tərəfindən izlənilir. Yəqin ki, bizim çempionat da gələcəkdə inanırıq ki, o həmin ölkələrin çempionatları qədər oxucu sayı toplayacaq. Mən Elgün Seydov, Qol Az saytında reportyor kimi fəaliyyət göstərirəm. Əsas işim milli çempionatdakı oyunlardan onlayn reportajlar hazırlamaqdır. Bu sahədə artıq 2 aydır fəaliyyət göstərirəm. İşimi çox sevirəm. Bu işə gəlməyimdə əsas səbəb futbola olan sevgim idi. Bir vaxtlar televizordan, stadiondan azarkeşlik elədiyim oyuncularla indi ünsiyyətdə olmaq, onlarla münasibət qurmaq bu işə olan peşəyə bir sevgimin bir parçasıdır. Stadionda olduğum müddətdə maraqlı hadisələr çox başıma gəlib. Elə bu yaxınlarda Qarabağ Neftçi oyununda mətbuat konferansından çıxandan sonra 10-15 yaşlı uşaqlar mənə yaxınlaşıb hansısa futbolçu ilə səhv saldılar, şəkil çəkdirmək istəyirdilər, hamısı bir-bir növbəyə düzülüb. Özümü bir anlıq həmin an futbolçu kimi hiss elədim. Son vaxtlar Azərbaycan idmanında olan inkişaf, klublarımızın Avropa Liqasında göstərdiyi uğurlar Azərbaycan tamaşaçısını demək olar ki, artıq Avropa futboluna deyil, milli çempionatımıza marağını artırıbdır. Xüsusən də Qarabağ klubu ilə işlənməkdən zövq alıram, çünki o mövzular, Qarabağ klubu ilə bağlı olan mövzular, müsahibələr, amma bu klubla işləmək başqa bir zövq verir. Çünki ən azından bu klubun oyunlarında tək milli çempionatda deyil, Avropa Liqasında da oyunlarında bir zamanlar görməyi arzuladığımız futbolcularla jurnalist kimi daha yaxından ünsiyyətdə oluruq. Bu bizi çox sevindirir, həqiqətən də sevindirir. Ona görə də işimi çox sevirəm. Burada olmaqdan da çox xoşbaxtım. Bu internet resursunun əməkdaşları ilə tanış olduqdan sonra isə daha ətraflı məlumatı saytın baş redaktoru Aydın Bağırovdan aldıq. Xoş gördük Aydın bəy. Qol Az saytı nə vaxt yarandı, necə yarandı və hansı şəraitdə yarandı? Qol Az saytının indi daxil olduğu 5 media şirkətinin direktoru Mirhacib Məzidlə birgə Azərbaycanda yeni idman saytının açılması məsələsini müzakirə elədik və bu müzakirələrdən sonra biz ən sonda idman deyil, sırf futbol saytının üzərində dayandıq. Çünki fikirləşdik ki, ümumiyyətlə, ilkin mərhələdə sırf idman saytı olarsa buna daha çox enerjimiz gedə bilər, daha çox vaxt itkisi ola bilər və ən sonunda biz idmanın ən popülər növ olan futbol saytının üzərində durduq. Amma ən çətin mərhələ Qol Az-ın ad məsələsi, saytın adı məsələsi idi. Burada bir çox onlarla ad təklif olundu, həm dostlarımız tərəfindən, həm özümüzün iddialarımız oldu. Amma ən sonunda biz Qol Az-ın üzərində dayandıq, çox lakonik bir ad idi və bu adından da mən fikirləşirəm ki, ümumiyyətlə
Qolazın sonradan populyarlaşmasında bu adın qısa olması çox önəmli rol oynadı və 2008-ci ilin noyabr ayının 17-sində biz bugünə qədər bizim özümüzün də çalışdığımız 525-ci qəzetdə qəzetin ad gününə hədiyə olaraq deyə biz Qolaz saytı ilə fəaliyyətə başladıq. Laf yaxşı, çox gözəl. Aydın bəy, ictimai, siyasi, kriminal, şov xəbərləri bir arada toplayan xəbər portalları çoxdur. Yəni belə saytlar çoxdur. Gəlin belə deyək, məsələn, bu günləri bir yönümlü, bir profilli işləyən saytın inkişaf etdirmək, onu daha da populyarlaşdırmaq, oxucuya sevdirmək, sevdirməyin asan və çətin tərəflərindən danışarlıq. Ümumiyyətlə, sayt işində mən hesab eləmirəm ki, asan bir şey var. Çünki bugün Azərbaycanda ümumiyyətlə bir sayt bumu yaşanır. Təkcə ictimai siyasi mediada deyil, eyni zamanda idman mediasının özündə də bugün təxminən, mən bildiyimə görə 50-dən çox sayt var. Amma o 50 sayt arasında bugün demək olar ki, 5-6 saytdir ki, bugün üzdədirlər və normal reytingləri var. O siz dediyiniz deyək ki, o show tipli xəbərlər bugün baxmayaraq ki, idman yönümlü saytlardır. Bu günlərin onlarda da var. Yəni o reyting qazanmaq üçün show tipli xəbərlərə də çox yer ayırırlar. Bizim o bildiyiniz deyək ki, müğənnili şəkilləri deyək, ümumiyyətlə kimin soyundu, kim nə qalmaqal yaratdı. Bu tip şeylər təəssüf ki, idman mətbuatında da var. Halbuki onlara ümumiyyətlə adiyyatı yoxdur. Amma Qolaz saytı ilk gündən ümumiyyətlə bizim o prinsiplərimizə yad olur və biz ümumiyyətlə daha çox ciddi xəbərlərlə bazara girmişik. Aydın bəy, hər bir mətbu orqanın əsasən də internet resursunun auditoriyasının genişliyi nə ilə ölçülür və əlbəttə ki, oxucu sayıyla, ümumi girişlərin sayıyla, unikal aidlərin sayıyla və səhifələnmələrlə. Qolazda bununla bağlı vəziyyət necədir, hal-hazırda olan vəziyyət? Qolazda hal-hazır ki, durumda, ümumiyyətlə, mən bunu çox bir fəxrlə deyə bilərəm ki, Qolaz bu dəqiqə təkcə Azərbaycanda deyil, ümumiyyətlə, Cənubi Qafqaz bölgəsinin reytinginə görə bir nömrəli birinci saytıdır. Yəni, o siz dediyiniz IP-lərə ziyarətçi sayına görə və biz bunu mən ona görə nəyə istinadını deyirəm. Təbii ki, bu alladıcı sayğıqaslara deyil. Siz bilirsiniz ki, bu günlərə ümumiyyətlə bu kifayət qədər çoxalıbdır. Bu bəzən oxucuları da alladırlar bu saxta statistikalardan. Biz ümumiyyətlə burada istinad edirik. Dünyaca məşhur Google Analytics sisteminin halı ki, bugün bütün peşkar reklamçıların da istinad mənbəyi oradır. Biz onlara istinad edirik və bugünlərin Qolaz saytı Azərbaycanda da sırf futbol saytı olmağına baxmayaraq gün ərzində orta hesablan 30-40 min arasında gün ərzində ziyarətçi olur. İdman mediasında kifayət qədər peşəkar jurnalistlər varmı sırf idman sahəsi üzrə? Bugün Azərbaycanda təəssüflər olsun ki, o sayt bolluğu ya da idman jurnalistikasının da durumuna çox ciddi şəkildə və mənfi mənada təsir edibdir. Dünyada, elə də bu dünyanı qoyaqdıraq, Qardaş Türkiyə mediasında, Qardaş Türkiyədə bu günləri hər hansı bir hadisə baş verir. Köşə yazarlarının hər hansı bir baş verən hadisə yazdığı şərh bəzən həmən hadisənin kölgədə qoyur. Məsəl üçün, Qalatasaray-Fənərbahçə derbisində hər hansı bir hadisə baş verdi, insanlar o videodan çox köşə yazarının yazısını oxuyur. Siz belə, mən məsələ şəxsən mən subyektiv fikir, mən belə düşünürəm ki, bu segmentdə Azərbaycan idman mediası geridə qalır. Azərbaycanda heç bir kanal Türkiyədəki kanallara qədər futbola yer vermir. Bunun da obyektiv səbəbləri var, o da futbolun, bizdə futbolun, yəni futbolun səviyyəsinin aşağı olması ilə bağlıdır. Təbii ki, mən futbol haqqında danışmaq istəmirəm, yəni bunun səbəbləri odur. Amma dediyiniz, əgər bizdə o futbolun səviyyəsi güclü olsaydı, yüksək səviyyədə olsaydı, bugün bizdə o verilişlərin də sayı çox olardı, orada peşkar təhlilçilər də çox olardı, köşə yadarları da çox olardı və siz dediyiniz kimi bir köşə yadarının bir yazı, bir zümrəsi həmin ölkədə hadisəyə çevrilə bilərdi. Amma mən obisi məsələn, Azərbaycanda bugün kifayət qədər istedadlı köşə yadarlar var.
Aydın Bey, bu günləri tək idman mediasında deyil, tək internet mediasında deyil, qəzetçilikdə də və medianın bütün strukturlarında istinadla bağlı problemlər yaşanır. Yəni hər kəs bu gün bəzən saytlar bir-birinə istinadla bağlı müharibə belə elan etmək istəyir. Yəni sən mənim xəbərimə istinad etmədin, ilkin mənbəyə istinadla bağlı bu gün Qolazda vəziyyət necədir? Siz son dövrlər jurnalistlərin ən həssas bir mövzusuna çevrilib bu istinad məsələsi. Ümumiyyətlə bu istinad məsələsi bir mədəniyyət məsələsidir. Mədəniyyət məsələsidir. Məsələn, mənim yadımda ki, Qolaz əvvəl-əvvəl fəaliyyətə başında bir ilk üç ilində, dörd ilində mən məsələyə çox ciddi yanaşırdım. Görürdüm ki, istinad olunmur. Tutaq ki, bizim özəl xəbərlərimizə və yaxud da müsahibələrimizə istinad olunmur. Mən buna həmkarlarımla, mən buna etirazımı da bildirirdim, onlardan xahiş edirdim ki, bu istinad mütləq lazımdır. Amma açıq deyim ki, son iki ildə artıq mən yorulduğum üçün heç kimə heç nə demirəm. Çünki hər kəsi öz vicdanının öhdəsində buraxmışam. Yəni bu sırf, yəni oğurluq o demək deyil ki, səhətə gedib kimisə malını uğrayasan, kimisə maşınını pulunu uğrayasan. Bu xəbəri götürüb istinad eləməmək də bunun özü bir oğurluqdur. Mən də sizə təşəkkürümü bildirirəm bugünkü söhbətə görə. Azərbaycanda sırf media ilə bağlı, medianın iş rejimi ilə bağlı veriliş yox idi. Bu səhvən önəmcə bir birincidir Azərbaycanda maraqlı proyektdir. Ən azı jurnalistlərin ürəyincə olan bir proyektdir. Çox sağ olun, təşəkkür edirəm ki, bu dəfə də Qolaz saytının, idmanın Azərbaycanın ən nüfuzlu saytlarının olan Qolazı diqqətimizdən kənarda qoymadınız. Buna görə təşəkkürümü bildirirəm sizə. Biz də öz növbəmizdə Qolaza bol-bol iş uğurlar arzuluyuruq. Beləliklə, bir proqramımızın da sonuna gəldik. Zamanın nəbzini tutmaq və media xəttinin inkişaf dinamikasından məlumatlı olmaq istəyirsinizsə, hər həftənin bazar ertəsi medialarını izləməyi unutmayın.